Salam əziz dostlar, əziz əzizlər. Hər kəsi Moskvadan salam bilirəm. Mən Samir Ustab. Bu günləri sizə bir gülməli, bir zarafatçıl, bir maraqlı bir mövzu haqqında danışmaq istəyirəm. Həm də ki, bu avtomobildə yaranan problem haqqında. Deməli, avtomobil köhnə bir modeldir. Bu da yaxınlıqda qalı qonşudur. Xahiş elədi ki, sizin YouTube-da baxmışam, mən avtomobilimi xoddayım, heç kim düzəldə bilmir. Nə ola bilsin, harasılar aparıbdır, bizim yaxın ətrafımızda elektriklər yoxdur deyə biz də qəbul elədik, insandır, qalıb yolda. Baxdıq ki, özü başlayıb burada işlər görməyə. Avtomobil işə düşməyib, açarı itirib, öz açarını itirməyib, yəni avtomobil açarını itirib və açarı yedib yazdırıb, yenə də avtomobil işə düşməyib. Çox güman ki, yaxşı yazmayıblar, nəsə də olubdur, o üçün problem yaranıb. Və özü başlayıbdır iş görməyə. İnternetdə baxıb, harasa baxıbdır, başlayıb üçün rar kəsməyə, relələr kəsməyə, uzun sözün qısası işə sala bilməyib və götürüb beyni yandırıb, yəni mozgu yandırıb. Bizə müraciət edəndə biz də gətirdik, söhdük, başladıq yoxlamağa, birinci növbədə kompüterə saldım, kompüterə girmədi. Kompüterə girməsə əgər, deməli, beyin ya qoruyucusu yanıbdır, ya da ki, işləmir. İndi burada uzun çəkməyəcəm videonu, Avtodata proqramı köməkli ilə rəspi nöqqələri tapdıq. Hansı beynin hansı ayaqlarına tok gedir, onları yoxladıq, baxdıq ki, nə qədər tok gedir. Amma check engine-ə, injektorun işığı yanmır, göstərəcəm indi sizə onu və avtomobil yerdə işə düşmür. Yoxlayanda gördüm ki, bu avtomobilə nələr qoşublar, indi baxın. Birinci növbədə farsunqları blokirovq eləyən datchik divizioniya, yəni avtomobil hərəkət eləyən kimi və yaxud avtomobildə tərpən olan kimi o datchik reli toku kəsir və avtomobil işə düşmür, bu bir. Sanki bu axırıncı Lexusdur. Kəsmişəm. Gördüyünüz kimi relə, şunuru oradan artıq birləşdirmiş yerində. Bu bir. Yəni buna görə xodlanmayıbdır. Bu başlıq avtomobilin sahibi blokirovq eləməyə. Sonra sürpriz olsun, dayan. Sürpriz kimi göstərəcəm, göstərmirəm yaxından. Biraz aradan çək. Deməli yəni normalda o tərəfə çək Lexus çək. Bax, onda bir dənə siqnalizasiya belə yoxdur. Ən bahalı maşındır, 1,5-2 milyon qiyməti var Rusiyada, bəlilə. Bu avtomobil isə köhnə avtomobildir və burada 4 cür siqnalizasiya quraşdırıblar. Bir də 2 dənə Datchik Divizioniya. 5 cür sekret var burada. 5 cür siqnalizasiya quraşdırılıb. Sputnik, sonra Datchik Metka. Metka yəni ki, o xarici avtomobillərdə var, gəlsin avtomobilin içində otursan, sənin tanıyandan sonra icazə verir işə salmağı. Datchik Metka. Sputnik, bu üçün sadə siqnalizasiya, 2 dənə Datchik Divizioniya, 500 siqnalizasiyadır. Gördüyünüz kimi, 1, 2, 3. 3 dənəsi buradadır, ikisini də oradan çıxartmışıq. Bu boyda sekret qoşublar bu avtomobilə. Bunların hamısını ləğv elədik, artıq avtomobil işləyir, amma beyni yandırıblar, bu halda nə olur? Bunu qoyduq bura, yaxın gəl. Zamoku açan kimi gördünüz kimi orada injektor ışığı yanmalıdır bu hissədə və yaxud hansısa bir hissədə yanmır. Bu o deməkdir ki, beyin oyanmır. Beynin oyanmamağı isə kontrol, yəni bayaq dediyim kimi yoxlayırıq qoruyucuları. Əgər qoruyucular salamatdırsa da, Raspinovkanı yoxlayırıq, beynin ayağına gələn tokların hamısı zamokdan və daimi tok gəlirsə də, deməli beyin yanmışdır. Artıq beyni alıb gətiribdir və biz yeni beyni açarla bir yerdə gətiriblər. Biz indi bunu qoşacaq. Gördüyünüz kimi bu açarıdır bunun. Bu bunun antenasıdır. Açar üstündə. Bu immobilizerin blokudur. Bu da köhnə blokdur. Yox, bu köhnə blokdur, bu təzə blokdur. Bunu çıxardırıq buradan. Hazır yazılı blokdur. Yəni işdə avtomobilin üstünə söküblər. Və bu tərəfdə avtomobilin gördüyünüz kimi beyni var. Bunu yandırıb, o da nəyə görə yandırıb deyəcəm indi sizə. Burada gördüyünüz kimi, hələ ki mən payq eləməmişəm bunu. Görürsünüz, burada şunları kəsib, forumda oxuyaraq bu şunların hamısını bir-birinə birləşdirib. Bütün tokların hamısını bir-birinə birləşdirib. Bu relə isə beynindən gələn siqnalın köməkliyi ilə işləyir. Çox güman ki, massa ilə plusu bir-birinə birləşdirib, zamkan elib yandırıb. Bu beyin isə hansı ki alıb gətirdiyidir. Hamısını taxırıq yerinə və zamoku açan kimi əgər bir borda lampa yanmayıbsa da mütləq avtomobil işə düşməsə belə immobilizer blokirovq eləsə belə injektorun ışığı yanmalıdır orada. İnjektorun ışığı da yəni çaynik kimi, bax gördünüz kimi burada yanacaq
və bütün sistemi yoxlayacaq, sonra sönəcəkdir. Söndü. Və avtomobil artıq işə düşməlidir. Bu formada. Sadə, çox bir sadə üsulla. Çox bir sayda üsulla avtomobil işə saldıq və gördüyünüz boş tunurlar, hansı ki boş-boşuna buna qoşublar, bir dənəsi bəs edir ki, qapını açsın, bağlasın və lazım olsa blokirovq eləsin. Nəyə görə bunu nə vaxt qoşublar, nəyə görə qoşublar bu signalizasiyanı, buna çox maraqlı. Ola bilsin ki, bu avtomobillər təzə çıxan vaxtı qoşulub bu, o da ola bilər. Yəni o vaxtlar, indi bu avtomobillərin bahalı olan vaxtları olubdur, bu avtomobillər tez-tez Rusiyada uğurulan vaxtları olubdur. Ona görə də 5 cür belə sinasiya qoşulmuşdur. Biz bunların hamısını ləğv elədik, artıq heç nə yoxdur burada. Əgər avtomobilin sahibi istəsə ki, yeni müasir sinasiya quraşdırmaq, alıb gətirə bizə quraşdırırıq. Burada videomuz bu qədər. Belə videoları qaçırmamaq üçün kanalımıza abunə olun, like eləyin. Videolarımızı sosial şəbəkələrdə və WhatsApp-la dostunuza göndərin ki, onlar da bu videolardan baxıb maraqlansınlar. Sağ olun, özünüzə yaxşı baxın, hələlik gələn videolarımıza qədər.